Böyük Britaniyanın baş naziri Liz Truss vəzifədə olduğu 6 həftədən sonra baş nazir postunu tərk edib. O mandatını yerinə yetirə bilməyəcəyini etiraf edib. Baş nazir Kral Charles'la da danışdığını, qərar barədə ona məlumat verdiyini bildirib. Liz Truss növbəti həftə ərzində Mühafizəkarlar Partiyasının yeni sədrinin seçiləcəyini qeyd edib. O yeni baş nazir seçilənə qədər hökumət başçısı vəzifəsində qalacaq. Xatırladaq ki, Truss Böyük Britaniya tarixində ən qısa müddətli baş nazir kimi yadda qalacaq.